Yemənə qarşı həyata keçirilən hava zərbələrinə son qoyulmalıdır. Bu açıqlamanı İsveçrənin Lozanna şəhərində İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif edib. Onun sözlərinə görə müttəfiq dövlətlərin Yemənə qarşı hücumu bölgədəki sabitliyi poza biləcəyi təhlükəli addımdır. Biz Yəməndə Səudi Ərəbistanı tərəfindən həyata keçirilən hərbi əməliyyatların dərhal dayandırılmasını tələb edirik. Bu, Yəmənin suverenliyinin pozulması deməkdir. Biz bu böhranın qarşısının alınması üçün əlimizdən gələni edəcəyik.